21 üzerinden 12 gəlib və 33 yazılır. Bu əməliyyatın doğru olduğu ən kiçik əsasdan olan say sistemində ən böyük iki rəqəmli ədəd onluq say sistemində nəyə bərabərdir? Pillə-pillə gedək. Əvvəlcə bu əməliyyatın doğru olduğu ən kiçik əsasdan olan say sistemini tapaq. 21-in üzərinə 12 gəldikdə 33 yazıb və bu həqiqətən də belədir. Hesablamalar əgər doğrudursa hesablamanın nəticəsi, deməli həmin hesablama onluq say sistemindədir. Çünki onluq say sistemi bizim gündəlik həyatda hesablamalar apardığımız say sistemi hesab olunur. Ama bir əməliyyatın nəticəsi onluq say sistemində doğrudursa, bu deməkdir ki, həmin hesablamanın nəticəsi qalan bütün say sistemlərində də doğrudur. Ancaq nəyə diqqət etməliyəm? Ən kiçik hansı say sistemindən başlamaqla hamısında doğrudur? Bunun üçün həmin əməliyyatın içərisində olan rəqəmlərə diqqət etməliyəm. 2, 1 və 3 rəqəmləridir. 2, 1 və 3 rəqəmlərim ən kiçik hansı say sistemində ola bilər? Dörtlük say sistemində ola bilər. Dörtlük say sisteminin rəqəmləri 0, 1, 2, 3-dür. Deməli, bu əməliyyatın doğru olduğu ən kiçik əsasdan olan say sistemi dörtlük say sistemidir. Dörtlük say sisteminin simvolları 0, 1, 2, 3-dür. İndi bizə deyir ki, bu əməliyyatın doğru olduğu ən kiçik əsasdan olan say sistemini, yəni söhbət dörtlük say sistemində deyir, ən böyük iki rəqəmli ədəd 3, 3-dür. Çünki dörtlük say sistemində ən böyük 3-dən istifadə ola bilər. İki rəqəmli dediyinə görə 2 dənə yazdım və bizdən bu ədədin onluq say sisteminə çevrilməsi tələb olunur. Bütün say sistemlərindən onluq say sisteminə keçəndə qayda bir dənədir. Nə etməliyik? Həmin ədədin üzərini sağdan sola tərəf nömrələyirik və yazıram. 3 vurulsun, 4 üstü 1, üstə gəl, arxadakı 3 vurulsun, 4 üstü 0. 12-nin üzərinə 3 gələcəm, cavab olacaq 15. Deməli, bu ədədi onluq say sistemində çevirəndə cavab 15 alınar.